Salam, hər vaxtınız xeyir. Yenə də sizinlə mən bu gün rim kvadratlar fərqi mövzusunun yerdə qalan çalışmalarının həllini izah eləyəcəyəm. Çalışma 13-də qalmışdıq. Deməli, 10-cu dəfə 13-cü -də tapşırıq tənlikdə tənliyi həll etmək üçün bildiyimiz qaydalardan istifadə edirik. Deməli, birinci də 2x - 3, 2x + 3 verdiyinə görə, bu fərqin kvadratlar fərqi düsturuna əsasən yaza bilərəm belə 2x-in kvadratı - 3-ün kvadratı = 4x kvadratının olduğu kimi yazıram. <coughs> üstəgəl burada da vurub mötərizəni açıram. 3x-ə vurduqda 3x - 3. İndi burada 2x-in mötərizə kvadratı deyir 4x kvadratı. 4x kvadratı çıxılsın 3-ün kvadratı elə 9 bərabərdir 4x kvadratı + 3x - 3-ü isə olduğu kimi yazıram. Burada hər iki tərəfdən 4x kvadratları islaholundu. Burada qalır -9. Bu tərəfdəki mənfi 3-ün işarəsini dəyişib keçirəm bu tərəfə olur müsbət 3 = 3x. Bu tərəfə hesablasam eləyir -0.6. -0.6 = 3x. x də bərabərdir -2. Bu oldu birinci tənliyimiz. İkinci tənlikdə yenə də müxtəsr vurma düsturundan istifadə edərək ya da ki bir həddlinin çoxhədliyə vurulma qaydalarından istifadə edərək əvvəlcə mötərizələri açmaq lazımdır. Deməli nömrə 13-ün ikincisi. Burda baxıram ki 4-ü x-ə vurmalıyam, olur 4x. 4-ü 5-ə vurmalıyam mənfi -20, mənfi -5 olduğuna görə. Çıxılsın 5x kvadratı bərabərdir 5-i yazıram. 1-x 1+x bu olan kvadratlar fərqi düsturunu verir bizə olur 1-in kvadratı çıxılsın x-in kvadratı. <laughs> Bu tərəf olduğu kimi yazıram 4x - 20 - 5x kvadratı = 5-i burada mötərizəyə içə vurub mötərizələri açıram. 5-i 1-ə vuranda 5, çıxılsın 5x kvadratına vuranda 5x-in kvadratı. Hər iki tərəfdə -5x kvadratları ixtisar olunur burada, islah olunur burada qalır 4x = 5. -20-nin işarəsini dəyişərək sağa gətirirəm, olur müsbət 20. 4x = 25. Buradan da x = 25/4. = 25də də 4 olur. 6 dəfə 4-ün 24 eləyir, 4-də 1. Bunu onluq kəsr şəklində də yazmaq olar. 6,25. Üçüncüsündə yenə 3 2 dənə mötərizənin içi bizə kvadratlar fərqini verir. Kvadratlar fərqini verdiyinə görə deməli buların yerinə yaza bilərəm mən 3x-in kvadratı çıxılsın 2-nin kvadratı. Çıxılsın burada 7x üstə rx vurulsa x+1-dir. Burada vurmanı yerinə edirəm. 7x x-ə vuranda olur 7x-in kvadratı çıxılsın 7x bərabərdir 2-ni yazıram. Bunlar yenə kvadratlar fərqi düsturunu verir. Yəni olur x kvadratı çıxılsın 1-in kvadratı. İndi burada 3x kvadratının kvadratı 3 səssəm olur 9x-in kvadratı çıxılsın 2-nin kvadratı deyir 4 - 7x kvadratı - 7x-i yazıram bərabərdir burada da 2-yə vurub mötərizəni açıram 2-nin x kvadratına vuranda 2x kvadratı çıxılsın 2-ni 1-ə vuranda da 2 9x kvadratından 7x kvadratını çıxanda qalır 2x kvadratı. Bu bir tərəfdə də 2x kvadratı var. Bunlar islah olunur. Deməli bu tərəfdə qaldı yalnız -7x-imiz. Bərabər -2-ni yazıram. 4-ün işarəsini dəyişib keçirəm sağa. +4 olur. Bu da -7x = 2. x də bərabərdir mənfi -2 bölünsün 7. Bu oldu 3-cü tapşırığımızın həlli. İndi bir dənə də 4-cü tənliyimiz qaldı. 4-cü tənlikdir həll etmək üçün yenə də mötəcasəb vurma düsturlarla, yəni kvadratlar fərqi tutunun istifadə eləməlik. 4-cü tapşırıqda 3 - 4xdir. Burada da 4x + 3dir. Bunların yerini dəyişəndə olur 3 - 4x 3 + 4x. kvadratlar fərqini əsasən olur 3-ün kvadratı - 4x-in mötərizə kvadratı. + Amma burada çoxhədlinin çoxhədliyə vurulmasına əsasən mötərizələr açılmalıdır. 3x-i x-ə vururam, eləyir 3x-in kvadratı. 3x-i -3-ə vururam, çıxılsın -9x 2ni x-ə vururam, üstə gəl 2x, 2ni -3-ə vururam, -6. Bərabərdir. Burada da vurmanı vurbaçıram. 13x-i 2-yə vuranda eləyir 26x. 13x-i -x-ə vuranda -13x-in kvadratı və nəhayət axırda çıx, -8 olduğu kimi yazdım. Deməli biz burada 3-ün kvadratını hesablamalıyıq. 9 - 4x-in kvadratı eləyir 16x-in kvadratı yerdə qalanları olduğu kimi yazıram. Hələ ki 9x + 2x - 6 = 26x - 13x² - 9. <coughs> İndi burada -13x² ilə müsbət 13x² 3x² edirik. -13x² bu bir tərəfdə -13x² var. Bunlar hələ ki silah olunur. Sonra məlumları bir tərəfə keçirirəm, məxumumları bir tərəfə. Deməli burada yazıram -9x-i. Bu tərəfdə də var -26x. Keçir bu tərəfə. Olur. -26x. Burada bir dənə də müsbət 2x-imiz var, onu da yazıram bərabərdir. Bu bir tərəfdə də yazıram. <coughs> Deyək bu 8 idi. Mənfi -8 öz yerində yazıram. 9-un işarəsini dəyişəcəyəm bu tərəfə. Olur Çıx -9. 6-nın də işarəsi mənfidir, bu tərəfə keçəndə olur Üstəcəl +6. Hesaplasam olur -33x = -11-ə. Burdan da x-i tapmaq üçün mənfini mənfiyə bölməliyəm, müsbət eləyir də artıq mənfi yazmıram. 11 bölünsün 33 və bunlar da ixtisar gedir. 11-ə qalır, 3-də 1. Bu da oldu tapşırıq. 13-ün dördüncüsü. İndi 14-cü tapşırıqda deyir: "İfadəni vuruqlarına ayırın." İfadənin vuruqlarını ayırmaq üçün yenə də kvadratlar düsturundan istifadə edirəm, amma nə təri. Deməli biz bilirik ki, a kvadratı - b kvadratı olmalıdır. Ona görə də bu 2a - 3b-yə a kimi baxıram. Bu da olur b kimi. Deməli belə olur. İfadəmiz 2a - 3b-nin kvadratı - 16a kvadratı isə 4a-nın möhtərizə kvadratıdır. Deməli bu 2a - 3b a'dır 4a da b-nin yerindədir elə bilək. Onda kvadratlar fərqi düsturuna əsasən nə yazmalıyam? Bir dəfə bu iki ifadənin fərqini, bir dəfə də cəmini. Deməli bərabər olar belə. 2a - 3b, yəni a-nın yerinə yazdım, çıxılsın bu. 4a. İkinci mötərizədə olardı 2a - 3b + 4a. Səra baxdım. Möhtərzələri üçün sadələşdirirsəm. Deməli 2a-dan 4a-nı çıxanda qalır -2a - 3b. O birə mötərzələri sadələşdirirsəm 2a-nın üstünə 4a gələndə olur 6a - 3b. Sonra baxıram ki, birinci mötərizədə ortaq vuruğumuz yoxdur, amma ikinci mötərizədə ortaq vuruq var. Ona görə də mən birinci mötərizədən -1-i biri çıxardıram mənfi 1-i çıxardanda mötərizənin içində qalır. Bunların müsbətləri 2a/3b və ikinci mötərizədən 3-ü çıxardırım. Vurulsun 3-ü çıxardanda mötərizənin içində qalır 2a-b. Bərabərdir. Mənfi 1-i müsbətə vurandə eləyir. Mənfi -3 mötərizələrdə də olduğu kimi qalır da. Deməli 2a/3b 2-ci mötəzədə də 2a - b. Deməli 1-ci tapşırığın vuruqlarına ayrılmış, belədir. 1-ci vuruğumuz -3, 2-ci vuruq 2a + 3b, 3-cü vuruğumuz isə 2a - bdir. Eyni qaydığı ilə ikincisini yazmaq lazımdır. İkincisini yazmaq üçün yenədə 3a + 2x-ə a kimi, yəni 1-ci həddə kim baxıram? 3a - 2x üstə gəldi. Gəl + 2x-in kvadratı çıxılsın. 121 a-nın kvadratı isə 11 a-nın mötərizə kvadratıdır. Yenə də bayaqçı qaydığı kimi bir dəfə bu çıxılsın. Bu yazmalıyam. İkinci mötərizədə bu + bu. Yazaq. 3a + 2x - 11a və ikinci mötərizədə də olar 3a + 2x + 11a. Bərabərdir. İndi burada Mütərzələr üçün biraz sadələşdirək. 3a-dan, deməli 2x müsbətdir, 2x eləcə yazaq. 3a-dan da 11a çıxanda qalır mənfi 8a 8a. Sonra ikinci mötərzəni sadələşdirəcəyəm. 3a-nın üstünə 11a gələndə deyilir 14a gəl + 2x bərabərdir. Burdan baxıram ki, 2ni ortaq vuruq yenə çıxartmaq olar. 2ni çıxarsam mötərzənin içində qalır x - 4a vurulsun. İkinci mötərizədə də. Deməli 14a + 2x isə yenə burdan 2-ni çıxardım. 2-ni çıxardandan da qalır 7a + x bərabərdir. Əmsalları bir-birinə vururam. 2-ni şeyə vuran da elə 4 mötərizənin içindəkilər olduğu kimi qalır x - 4-ə və 7a + x. 3-cü tapşırığımız yenə də 3-cü tapşırıqda biraz diqqətli olmaq lazımdır, çünki burada işarə mənfi olduğuna görə burada biraz qarışıqlıq yaradır. Diqqətlə baxın buna. 49x kvadratı deməli 7x-in mötərizə kvadratıdır. Çıxılsın x + 2y. kvadratı bərabərdir. Deməli burada mən nə etməliyəm? 1-ci 7x kvadratıdır. 7x-dən bu ifadəni çıxmalıyam, bir dəfə də 7x-nı bu ifadəyə toplamalıyam. Ona görə də yazıram belə baxın. 7x çıxılsın, mötərizədə yazıram x + 2y. Çıxmada qarışıqlıq yaranmasın deyə 7x + x + 2y. Və iki dənə mötərizə bağlayım. Yəni bu e, b-y -yə götürdüyümə görə b-nin ifadəsini Mütləq də yazıram ki, burada işarələrdə səhvlik yura, yola, yola verməyəcəyəm. 7x yazıram. Mənfiyə nəzərən mötərizəni artsam, içindəki işarəsini dəyişir. -2y olur. İkincidədə də müsbətə nəzərən mötərizəni artsam, 7x + x + 2y olur. Bərabərdir. Mötərizələri hesablasam, 7x-dən x çıxanda qalır 6x - 2y və burada da toplasam 7x-nə x-i toplayanda olur 8x + 2y bərabərdir. Yenə 1-ci dən 2-ni ortaq vuruq çıxarsam qalır 3x - y, 2-ci dən də 2-ni ortaq vuruq çıxarsam qalır 4x + y = əmsalları qabaqda yazsam 2-ni 2-yə vuran da 4, mötərizələrin içində olduğu kimi qaldı. 4x + y. <laughs> Bu da oldu. 14-ün deməli 3-cüsü. İndi 14-ün 4-üncüsünə baxaq. Yenə də 14-ün 4-üncüsündə qabaqda mənfi işarəsi olduğuna görə biraz diqqətli olmaq lazımdır. 4-üncüsü. 169 olur 13c-nin mötərizə kvadratı çıxılsın 2b çıxılsın 3c-nin mötərizə kvadratı. Yenə bərabərdir. Bu dəfə olacaq bu çıxılsın, bu bir dəfə də bu üstəcəl bu. Ona görə də yazıram 13c çıxılsın olanda burada çıxma olduğuna görə çıxılsın 2b üstəcəl 3c olub. Yəni mötərizə qabanda mənfi işarəsi olanda mötərizə içindəkilər işarəsinin əksinə dəyişir. Amma toplama olanda olduğu kimi qalır. 13c + 2b - 3c = <coughs> İndi burada mötərizələri sadələşdirsək 13c ilə 3c-ni toplayanda eləyir 16c - 2b qaldı. İkinci mötərizədə 13c-dən c çıxanda qalır 10c + 2b və hər bir mötərizədən də baxıram ki, içini yenə çıxartmaq olur. Burdan ikini çıxarsaq qalır 8c - b, ikincidən ikini çıxarsam qalır 5c + b. Bərabərdir. Əmsalları bir-birinə vururam 4. 8c - b və 5c + b. Axırıncı vuruğumuz deməli bunları da vuruklarını ayırmış olduq. Eyni qaydayla çalışma 15, eyni tamamilə demək olar eyni tapşırıqdır. Sadəcə ondan burada kəsirlərlə verib. İndi kəsirlərlə verdiyinə görə gəlin bunları birbaşa yazmadan ötürük. Əvvəlcə bunları düzgün olmayan kəsrə çevirək. <coughs> Deməli, burada var 2 tam 9 da 7. Nömrə 15. 2 tam 9 da 7-ni düzgün olmayan kəsrə çevirsəm olur 9 da 18-in üstünə də 7 gələndə 25. 9 da 25. Bilirəm ki, 3 də 5 x yazıram. Bunun kvadratı çıxılsın 6da 5x çıxılsın 2-nin mötərizə kvadratı bərabərdir. Deməli bu a-dır, bu da b-dirsə, deməli bir dəfə a-dan b-ni çıxıb, bir dəfə da onunla b-ni toplayacağıq. Toplu yazaq. 3də 5x çıxılsın, 6da 5x çıxılsın deyə burada da çıxma olur, olur üstəcək. Üstə 2-ci mötərizədə yenə 3də 5x üstəcək. 6 da 5x - 2 = İndi burada baxaq. Deməli bu 3/5-dir, bu da 6-dır. Ortak məxrəcə gətirsəm olur. 6 da 10. 6 da 10-dan 6 da 5-i çıxanda qalır 6 da 5x + 2. Burada da 6 da 10-la 6 da 5-i toplayanda olur 6 da 15x - 2 = Burda tam hissəsı yoxdur, elə olduğu kimi qalır. Qalır 6 da 5x + 2. Amma ikinci mötərizədə tam hissə var. 15-in içində 6 olur 2 dəfə. 6 da 12 eləyir. Qalığımız da qalır 3 və bunlar da ixtisar gedir. Qalır 1/2. 2 tam 1/2x - 2. Bu da oldu ifadənin vuruqlara ayrılmış forması. İkincisini yazsaq yenə 3.16-da 1dirsə, bunu fikirləşirəm ki, düzünə möncəsinə çevirsəm 16-da 49 olur. 16-da 49 isə 4-də 7-nin göründə də x-i var. kvadratı çıxılsın. 4-də 3x üstəcəl 0.1 yazaq. Yəni də 1 <coughs> -yə də yazaq. 0.1-in kvadratı bərabərdir. İndi burada olacaq bir dəfə bu çıxılsın, bu bir dəfə də bu üstəcəl bu. Ona görə də yazıram belə. 4/7x çıxılsın 4/3x çıxma olduğuna görə bu da çıxma olur çıxılsın 0,1 və ikinci mötərizə 4/7x üstəcə 4/3x üstəcə 0,1 bərabərdir. Mötərizələrin içini saxlasaq 4/7-dən 4 düş çıxanda qalır 4/4 4/4də 1 deyən sözdür. Yəni x çıxılsın 0,1 qaldı. İkincidə 4/7 ilə 4/3-ün üstü toqlayan dəyəri 4/10. -də 4/10-u -də da ixtisar gedir, qalır 2/5. 2/5 -də, də olur 2.5. x + 0.1